Salam aleyküm mənə, çox sayda olmayan, lakin mənə dəyərli olan izləyicilər. Bir çox dostlar, bu sahədə olan dostlar, tanışların xahişi ilə bir video hazırlamağı mənə qədər istəyir görürlər ki, bir video rolik hazırlayın. Deməli, bu video rolikdə biz əsas inkubasiya bölümündə görürdə nələr baş verir, onun çıxıb çıxıb çıxıb. Əsasən biz başladıq, çünki bizdə bir gün çıxış günü olduğu üçün, gün 29-cu gündür, məndə qazların çıxışı. Ona görə biz bir gün çıxışdan da başladıq. Tüm inkubator işinə məşğul olan, yəni çıxış əsas inkubasiya dövrünə məşğul olan insanlar bir şey bilməlidir. Aksiyonik bir qaydadır. Nə qədər müasir inkubator olursa olsun, əgər sən çıxışda zəifsənsə, əgər sən inkubator işlətməkdən yəni, zəifsənsə, demək ki, o ballar bölməyə məhkum. Yəni, çıxış günü problemlər çox yaşayacaqsan, yəni, yumurta çıxacaq, yəni, diddiyəcək, Loro bildə demişkən, diddiyəcək, sonra çıxa bilməyəcək, yəni, iki mühatirə olur. Çünki o proseslər bir günün prosesləridir. Yəni, o, yəni bir gündə çıxmadı deyilən bir söhbət yox. Onlar əsas başlayır 30 gün müddətində. Sən onlara necə baxırsan, necə qulluq eləmirsən, o gəlir sonda nəticə sonra bildirir. Bilir ki, aydın məsələ ki, inkubator özü yaxşı olmalıdır, rahat şəkildə olmalıdır, sənə əziyyət verməməlidir. Ventilyasiyası var, düzgün uğraşdırılmalıdır, arxa ventilyatorlar düzgün yerləşdirilməlidir. Mən məsələn, biraz reklam olmasın, mən Zəqətavadan Ceyhun qardaşım, əsasən onun inkubatorlarına işləyirəm. O inkubatorları bugünkü günü mənə lazım olan, tələblərə uyğun olan inkubatorlardır. Çox işləməsi çox rahatdır, mənə əziyyət vermir, çünki mən daim öz işimdən əlaqədar bir görsə bir burada olmuram. Yəni, mən olmadığım müddətdə rahatlıqca mənim məsəlçin evdə işimi aparan yoldaşı məsəlçin rahat onu idarə edir. Keçək qaydaq əsas məqələ. Bugün bizlər deməli 29-cu gündür. Dünən 28-ci gün biz bir dəfə rubrik eləmişik, götürmüşük. Bugün başlamışıq artıq 12 saat bağlanıb, 12 saatdan sonra demək, bugün bizdə 29-cu gündür və biz inkubator açırıq. Düşünürəm ki, yaxşıdır, pis deyilir bizə. Bax, bu deməli bizdə Ceyhun qardaşın inkubatorlarıdır. Bu inkubatorlar Ceyhun qardaşın inkubatorlarıdır. Allah həmd olsun ki, əladır. Heç bir biz bununla problem yaşamamışıq. Bugünkü günə kimi çıxarışı hamısı rahatdır. Yəni, əziyyət vermir. İndi mən onu
elə ballar var ki, onlara mütləq şəkil kimi eləmək lazımdır. Yəni onlar tam şəkildə özləri sərbəst çıxa bilir. Bu iki videoyu öyrətmə bununla tamamlayıram. İnşallah hansı bir sual olsa komentariya bölümünə girib şərh bölümünə keçirik. Onu şərhləndirə bilərsiniz. Kanala abunə olmağı unutmayın. Ve beğenmeyi unutmayın. Dislike işaresi koyan kardeşlere demek istiyorum ki karşı çıkan sebebini açıklasın, sonra dislike etsin. Sağ olun, teşekkür ederim. Gelen görüşürüz.